Zaman ötür, tarixə çevrilir. Zaman axımında baş verən tarixi hadisələrin bəziləri müəyyən dövrdən sonra yaddan çıxır, unudulur. Amma elə hadisələr də var ki, xalqın, millətin yaddaşında əbədiləşir. Xalqımızın başına gətirilmiş 20 yanvar faciəsi kimi. 20 yanvar təkcə faciə deyil, həm də istiqlal mücadiləsinin qələbəsi azadlıq istəyinin oyanış günüdür. Sovet imperiyasının əsarətində yaşamağa məhkum olan xalqın azadlıq səsini ucaltdığı şərəfli bir tarixdir 20 yanvar. Bugün həmin qanlı yanvar gününün artıq 33-cü ilidir. Ötüb keçən bu illərin zamanın axınında dəyişməz qalan isə yalnız xalqımızın şəhidlərimizə olan hörməti və ehtiramıdır. Respublikamızın hər yerində olduğu kimi bu ildə Ağcabədi rayonunda faciə qurbanlarının xatirəsi bu müqəddəs məkanda, Qəhrəmanlar Parkında rayon rəhbərliyinin, rayon ictimaiyyətinin və sakinlərinin iştirakı ilə ehtiramla yad olunur. Thank you.
20 yanvar şəhidlərinin ziyarəti daha sonra rayonun Muğanlı kəndində davam edib. Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov, hüquq mühafizə orqanlarının rəhbərləri, icra hakimiyyətinin məsul işçiləri, bir qrup rayon ziyalıları Muğanlı kəndində şəhidlərin xatirəsinə inşa edilən Şəhidlər Xiyabanı abidə kompleksində olublar. Anım iştirakçıları abidə kompleksinə çiçəklər düzərək vətən şəhidlərinin əziz xatirəsini ehtiramla yad ediblər. Onların ruhuna dualar oxuyublar. Allah şəhidlərimizə rəhmət etsin.